Əziz xatirəsini bir dəqiqə alıb sükutla yad edək. Azərbaycanın işğal altında olan 30 ilə yaxın düşmən tapdağı altında olan torpaqlarımızı işğaldan azad elədilər. Bu işləri, bu günlərin əlamətdar tarixi günlər kimi yadda qalmasını təbliğ eləməkdir. Bəri ver, bəri ver, Mehdi. Get, get, üzrə gəlmə. Tez, yaxşı. Belə yarışlar bizdə Şəmkir rayonunda tez-tez keçirilir. Gənclər İdman Nazirliyinin nəzdində fəaliyyət göstərən Uşaq Gənclər İdman Məktəbinin uşaq bölmələrinin yarışları demək olar ki, tez-tez 2-3 aydan bir keçiririk. Məqsədimiz rayonda uşaq futbolunu inkişaf elətdirmək, Nazirliyimizin keçirdiyi yarışlarda yüksək nəticələr əldə eləmək və AFFA-nın keçirdiyi, AFFA-nın bayrağı altında keçirilən turnirlərdə iştirak eləmək. Çox şükür ki, belə bunlara da nail oluruq. Nəzərət olmaq, özünüzə. Bir keçdi çay içində. Amma onu zadələr ki.
Peki.